Bakıda dəstə üzvləri tərəfindən oğurlanan seyfin sahibi estrada müğənnisidir. Reportun xəbərinə görə, ötən həftə Səbayli rayonu Bayıl qəsəbəsində yaşayan estrada müğənnisi Fuad Musayevə məxsus mənzildən içərisində 1800 ABŞ dolları olan seyf oğurlanıb. Hadisə vaxtı Rusiyada olan müğənni oğurluq faktı ilə bağlı Səbayli rayon polis idarəsinin 8-ci bölməsinə müraciət edib. Səbayli rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 8-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən təxirə salınmaz əməliyyat nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri əvvəllər məhkum olunmuş Kənan Nəcəfov, Ceyhun Cəbiyev və Səbinə Atakişiyeva saxlanılıblar. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.